Yaradılıb Azərbaycan bayrağına. Bəli, bütün Azərbaycanın bir bayrağı var. O hansı bayraqdır? 1918-də Məhəmməd Əmin Rəsulzadənin Bakıda qaldırdığı bayraqdır. Bu günləri Bakıda o hündür ən dünyanın ən uca bayraqlarının biri və hündür bayraqların biri Bakıda qalanan bayraqdır. Amma o bütün Azərbaycanın bayrağıdır. Bir də bütün, də bütün Azərbaycanın bayrağıdır. Nə demişdik? Hər parça Azərbaycanın hər bölməsi, hər bölmə öz mücadilə bayrağıyla, kim demişlərsa praktikdilər, demişlər bölücüdülər, demişlər işğalçılardır. Aynən Türkiyənin Qibristə, Cənubi Qibristə etdi. Etdiyi və yaptığı kimi. Öz mücadilə bayraqları ilə əlaq düşmənləri kimi. Cənubi Qibristə Türk subaylarının olanlar kimi muzaqla barıqlar sürdürməlidilər. Birləşdilər bayrağın mübahisəsi, müzakirəsi yoxdur. Bayraq bu gün Bakıda dalğalanan 100 illik bayraqdır ki, varımızdır.